izah edeceğim. Tətbiqi kineziyologiya fənninin yaranmasını, onun inkişafının tarixini və necə oldu ki, bu bir elm kimi, bir təhsil sistemi kimi ortaya çıxdı və hansı əsaslar sübut edir ki, əslində bunun təlim metodu kimi istifadə eləmək olar. Həmçinin pasientlərin üzərində sınamaq mümkündür. Həmçinin sağlamlaşdırıcı, rehabilitasiya edici hərəkətlərin biomexanizmlərini, kineziyoloji biomexanizmlərini hazırlamaq mümkündür. Və bunu həmçinin məşq prosesində istifadə eləmək olar, eyni zamanda da rehabilitasiya mərkəzlərində istifadə eləmək olar bu metodları, tövsiyələri. Ona görə də ta dərin köklərinə nəzər salmaq lazımdır fənnin. Ümumiyyətlə, bir elmi öyrənərkən onun köklərini bilmək lazımdır. Yəni, bu elm necə oldu, təkmilləşdi, formalaşdı, ortaya çıxdı. Kineziyologiyanın tarixi əslində bizim eradan əvvəl 4-cü əsrə gedib çıxır. Çox qədim tarixdən aiddir. Çünki sözün özünü termin olaraq araşdırsaq, termin çox gənc termindir əslində, 60 yaşında bir termindir. Amma köklərinin eramızdan əvvəl 4-cü əsrə gedib çıxdığına baxsaq, o zaman biz bunu termin olaraq deyil də bir hansısa təlim olaraq dəyərləndirməliyik. Kineziyologiya hərəkətləri öyrəndiyinə görə ilk dəfə Aristotel tərəfindən bu hərəkətlər haqqında nəzəriyyələr ortaya sürüldü və bu hərəki nəzəriyyələr insanlar tərəfindən ziddiyyətlə qəbul olundu. Mən həmişə deyirəm ki, əgər ziddiyyət varsa, ziddiyyət inkişaf baş verəcək. Dinamika o zaman baş verir ki, insanlar sənin fikrini kör-körana qəbul eləmirlər. Əgər kör-körana qəbul eləmirlərsə, deməli, onların da beynində müxtəlif fikirlər formalaşır və bu formalaşan fikirlər dəyişir, şəkildən şəkilə düşür, nəzəriyyədən nəzəriyyə və yaxud da hansısa bir lemma, aksioma, teorema şəklində inkişaf eləməyə başlayır. Və artıq bu sübutlarla öz təsdiqini tapır. Beləliklə də inkişaf eləməyə başlayır. Və insanları həmin dövrdə hərəkətlərin müxtəlifliyi çox maraqlandırırdı. Xüsusən də onlar canlıların hərəkətini izləyərkən, burada istər dörd ayaqlıların, istərsə də primatlardan olan, yəni insanların hərəkətlərini aid edirdilər. Eyni zamanda cansız olan əşyaların da hərəkətlərinin nə cür baş verdiyini izləyirdilər. Və Aristoteldən sonra artıq ziddiyyətlər hesabına eramızdan əvvəl 2-ci əsrdə Romalı həkim Claudi Galen yeni doğulan uşaqlarda əzələlərin hərəkət prinsipini, mexanizmini araşdırmağa başladı. Beləliklə də yeni doğulmuş körpələrdə əzələlərin bir qrupunun yığıldığı, digər qrupun isə açıldığı haqqında bir təsəbbüblər ortaya sürdü və əzələlərin sinergiya prinsipini inkişaf elətdirdi. Sinergiya nəzəriyyəsi yeni doğulmuşların üzərində deyil, sonradan artıq inkişaf etdikcə iməkləyən uşaqlar, oturan uşaqlar, geniş pozisiyasını və yaxud da qamətini saxlamaq üçün dəyişən insanların üzərində tədqiq olunmağa başladı və ilk dəfə olaraq deməli, kino foto çəkilişlər vasitəsilə bu hərəkətlərin ardıcılığı hətta müasir dövrdə izlənməyə başladı. Amma elm inkişaf elədikcə, xüsusən də bu elmin anatomik qurmuş olaraq nə ilə əlaqələndirilməsi 15-ci əsrdə Avropa ölkələrində aktuallaşmağa başladı. Eləcə də hər birimizin məşhur rəssam kimi tanıdığı Leonardo da Vinci tərəfindən icazəsiz olaraq meyitlər üzərində ekskumasiya aparıldı. İlk dəfə olaraq oynaqların birləşmələri, sümüklərin hansı hissədən hərəkətli, fasiləli, hansı hissədənsə fasiləsiz birləşmə şəklində olması öyrənilməyə başladı. Leonardo da Vinci ekskumasiya nəticəsində əldə elədiyi meyit üzərində araşdırmalarını apararkən sümüklərin birləşmələrindən insanların oturaq vəziyyətdən qalxarkən, pilləkanlarla yüksək mərtəbələrə çıxarkən və yaxud da eniş hərəkətləri icra edərkən, qamətini əyərkən, bədən hissələrini gövdədən sağa və yaxud da sola hərəkət etdirərkən, yəni anatomik dillə desək, flexion, extension, rotasiya, torsio, circumduksiya, elevation, depression, pronation, supination, dorsiflexion, plantar flexion kimi hərəkətlərin mexanizmlərini izah eləməyə başladı. Və düzdür, bunun nəticəsində o böyük təzyiqlərlə üzləşdi. Baxmayaraq ki, öz əsərlərində bacardığı qədər həmin hissələrin, sümük oynaq birləşmələrinin şəkillərini, eskizlərini çəkərək indiki dövrümüzə qədər gətirib çıxarılmasını bacarmışdı. Amma kilisə tərəfindən çox sərt şəkildə cəzalandırıldı buna görə. Onlar meyitləri yararaq, onların üzərində hansısa təcrübələri apararaq, əzələlərin quruluşunu, sümüklərin quruluşunu, onları müxtəlif kəsiklərdən baxaraq əgər öyrənirdilərsə, artıq qüvvələri, ona təsir göstərən qüvvələri də araşdırmağa başladılar. Yəni, var hərəkət, var bu hərəkəti doğuran səbəb.
Və bu səbəb nədən ibarətdir? Bu səbəbi araşdırmağa başladılar. Beləliklə də artıq məşhur bildiyimiz, hər kəsin tanıdığı Newton, İsaac Newton özünün 3 qanunu ilə elmə böyük bir töhfə vermiş oldu və bu Newton qanunları əsasında qüvvə anlayışı ortaya çıxdı ki, hansı ki biz indi onu F hərfi ilə işarələyirik. Bu Newtonun 3 qanunu, yəni Newtonun 1-ci qanunu, Newtonun 2-ci qanunu və Newtonun 3-cü qanunu şəklində öz təzahürünü göstərir. 1-ci qanunda Newtonun biz deyirik ki, cismə başqa cisim təsir göstərmədikcə o öz ətalətini və yaxud da sükunətini və yaxud da düz xətti bərabər sürətini, hərəkətini saxlayacaq. Əgər başqa bir cisim o qüvvə ilə təsir göstərirsə, o zaman cisim öz hərəkət vəziyyətini dəyişdirəcək. Və müəyyən M kütləyə malik olan hər hansısa bir cismi, biz M kütləsi olan hər hansısa bir cismi qüvvənin təsiri altında yer dəyişmə etdirə bilərik. Yəni, o müəyyən bir delta S yer dəyişməsi icra edərək, ona aşağıdan da digər bir qüvvə təsir göstərir. Yenə də başqa bir mövqeyə həmin kütləsini saxlamaqla cisim hərəkət edir. Amma bu zaman yer dəyişmə meydana gəldiyinə görə və bu müəyyən vaxt ərzində baş verdiyinə görə burada sürət və tərcih anlayışları da ortaya çıxır. Ona görə də Newton bu qanununu kütlənin tərcihə olan hasili ilə ifadə elədi və biz deyirik ki, müəyyən kütləli bir, M kütləli bir cismin tərcihlənməsi üçün ona müəyyən bir qüvvə təsir göstərməlidir. F bərabərdir M və yaxud da kütlə cismin ətalət xarakteristikasını göstərir, qüvvə isə cismin elə qüvvə xarakteristikasını göstərir. Və bununla da artıq Newton nəzəriyyələri nəyin bu hərəkətləri doğurduğunu sərgilədi. Artıq bu hərəkətlərin formalarını dəyişdirmək, onların bir şəkildən başqa şəklə necə keçdiyini öyrənmək üçün artıq 18-ci, 19-cu əsrlərdə müəyyən kinofoto çəkilişlər aparmağa başladılar. Və belə kinofoto çəkilişlərin birini də Etienne Marie tərəfindən aparıldı. Bu fotosiyonkalar nəticəsində onlar pişiyi müəyyən bir hündürlükdən müxtəlif mərhələlərdə buraxdılar və pişik buraxılarkən həmin hündürlükdən öz vəziyyətini dəyişdirməyə başladı. Yəni, pişiyin hərəkətlərinin kino çəkilişlər vasitəsilə lentin davam eləmə arzuluğuna baxdıqda görülür ki, burada müxtəlif ox ətrafında müxtəlif hərəkətlər baş verir. Biz bilirik ki, insan, heyvanlar, bunlar 3D müstəvisində işləyən figurlardır. Yəni, 3D müstəvisi deyərkən biz bu sagittal, frontal və horizontal müstəvləri nəzərdə tuturuq. Eyni zamanda bir-birinə perpendikulyar olan 3 oxu nəzərdə tuturuq. X oxu, Y oxu və Z oxu. Və bu oxun ətrafında da müəyyən dönmə hərəkətləri, yəni əgər Z oxu qan buraya hərəkət edir, bir qanmaq ucağı cızırsa, o zaman X, Y arasında qalan məsafədə bura hərəkət edərək bir alfa oxu çıxacaq və Y oxu da bundan öz yerini müəyyən qədər bunu dəyişdirərək bir beta ucağı cızmış olacaq. Və beləliklə də bizim oynaqlarımızda oynaq ucaqları yaranmağa başlayacaq. Yəni, əgər mən qolumu açmış vəziyyətdə saxlamışamsa, bir bükmə hərəkəti icra eləsəm, bu hərəkətin müəyyən bir dərəcəsi olacaq. Həm sıfır koordinatından müəyyən bucaq altında bükülmüş olacaq, həm də bükülmənin öz bucağı olacaq. Yəni, əgər biz burada sahib sümükləri ilə bazı sümüyü arasındakı bucağı da ölçə bilərik, əvvəlki vəziyyətlə biz sahib sümüklərinin nə qədər önə doğru hərəkət elədiyini də ölçə bilərik. Bu ölçünü isə oynaq bucaqlarımızı biz qalyometr adlanan cihazın vasitəsilə bu ölçmələrimiz apara bilərik və qalyometri sanki iki xəttkeşə birləşdirilmiş transportir kimi bir cihazdır. Onun üzərində o transportirin dərəcələri kimi xəttkeşin biri açılır və bu açılma nəticəsində də biz bu ölçünü hesablaya bilərik nə qədər olduğunu. Bunu bilmək bizi üçün kineziologiyada böyük əhəmiyyət daşıyır. Bunun hesabına biz verdiyimiz hərəkətin dərəcəsinin nə qədər artdığını, nə qədər azaldığını və yaxud da heç dəyişmədiyini, sabit qaldığını araşdıra bilirik. Və kineziologiyanın artıq müasir bir dönəmə qədəm qoyması, o kineziologiyanın termik olaraq ortaya çıxmasına şərait yaratdı. Məşhur Amerika komandasının yığma həkimi olan George Goodhart atasının laboratoriyasında xiropraktika və osteopatiya dərslərini dinləməyə, eyni zamanda da laborator məlumatlardan faydalanmaq üçün ora gəlirdi. Və
ve bu zaman o hareketlerle necə sağlamlaşdırıcı və yaxud da rehabilitasiya edici bir toplu hareketler düzenləməyin mexanizmini cızdı ve bunu təklif elədi ki, xəstələr üzərində sınaqdan keçirilsin bu mexanizmlər, hareket mexanizmlərinin müəyyən bir effektivlik elde elədiyini görəndə onu termin olarak, yəni termin olarak kineziyoloji sözüyle adlandırdı. Hansı ki kinezis hareket demektir. Logos ise elm mənasını verir. Ve kineziyoloji hareketler hakkında elm demektir. Bu şekilde bu elm artık formalaşmaya başladı. Artık 1975-ci ildə Qərbdə Beynəlxalq Tətbiqi Kineziyoloji Kolleci yaradıldı. Və nəinki bir insanın öyrənməsi və bunu özünün tətbiq eləməsi, eyni zamanda müxtəlif təlimə cəlb edilmiş o kollecə daxil olmuş şəxslərin də təhsil almasına, eyni zamanda bunun bir təlim metodu olmasına böyük bir sübut oldu. Bundan sonra artıq insanlarda böyük əksəriyyətdə dəyişikliklər baş verdi, hərəki yollarla sağlamlaşdırmağa, sağlamlığı qoruyub saxlamağa və yaxud da rehabilitasiya alarkən hərəki elementləri ora əlavə eləməyə bu kollecin yaranması böyük bir təkan verdi. İndi də hal-hazırda Qərbdə və yaxud da digər Avropa ölkələrində, eyni zamanda Belarusiyada, Rusiyanın özündə, Ukraynada tətbiqi kineziyoloji məktəbi, tətbiqi kineziyoloji kollecləri var. Və bunlar çox uğurlu nəticələr göstərir, tələbələr yetişdirir və bizim akademiyamızda da artıq 5 ildir ki, kineziyoloji dərsləri tətbiq olunmağa başlayıb, tədris olunmağa başlayıb. Eyni zamanda biomexanika və kineziyoloji və tətbiqi kineziyoloji fənləri də həm bakalavr, həm də magistr təhsil səviyyəsində tədris edilməyə başlayıb. Gəlin kineziyologiyanın müasir mərhələdə hansı hissələrə bölündüyünə baxaq. Kineziyologiya özü, demək, 3 bölmədə qruplaşdırılır. Bunun biri biomexanikadır. İkincisi tətbiqi kineziyologiyadır. Digəri isə psixoloji kineziyologiyadır. Biomexanika bölməsi biohəyat, logos mexanika isə qüvvələrin tətbiqini öyrənən mexaniki qanuna uyğunluqları araşdıran elm sahəsidir. Biomexanika dolayısıyla canlı sistemlərin hansı mexaniki qanuna uyğunluqlar əsasında işlədiyini öyrənir. Buraya daxil olan komponentlərin içərisində biz öyrənirik yer dəyişmələri, trayektoriyanı, yolu, biz burada öyrənirik vaxtın dəyişməsini, biz burada öyrənirik sürətləri, təcilləri, təsir göstərən qüvvələri və bu qüvvələrin növlərini, hansı növlərdən təşkil olunur bu qüvvələr. Eyni zamanda biz burada öyrənirik linkləri, hansı ki birinci tip linklər və ikinci tip linklər. İkinci tip linklər özləri də bölünür sürət linklərinə və qüvvə linklərinə. Bədən tarazlığını, bədənin tarazlığının saxlanması, qaməti, onun qamət vəziyyətləri, lordotik, kifotik, skaliotik vəziyyətlərdə hansı belə deyim, dəyişikliklərin baş verdiyini, hansı onunla fəqərələrin daha çox yükləndiyini, fəqərələr arasında nə kimi gərginliklərin meydana çıxdığını bunları öyrənirik. Həmçinin bu qüvvələrin təsirindən sonra orqanizmdə yaranan enerjiləri öyrənirik, işi öyrənirik, enerjinin özünü də biz növlərinə görə ayrılıq, potensial enerjini öyrənirik, kinetik enerjini öyrənirik, deformasiya enerjisini öyrənirik, fırlanma enerjisini öyrənirik, hansı ki birbaşa bədənin hərəkətləri ilə bağlı olan enerjilərdir. Burada biz çevikliyi, bədən çevikliyini, bədən müvazinətinin saxlanmasını öyrənirik. Tətbiqi kineziyologiyada isə, tətbiqi kineziyologiyanı biz öyrənərkən əsasən onu əlaqələndiririk anatomiya ilə, əlaqələndiririk fiziyologiya ilə, yəni insan fiziyologiyası ilə, sinir əzələ fiziyologiyası ilə əlaqələndiririk və bunların birləşməsinə biz əgər mexaniki qanuna uyğunluqları əlavə ediyirsə, eyni zamanda da psixologiyanın hansı ki
orqanizmdə baş verən balans və yaxud da disbalans, yəni ki, motivasiyadır, burada ondan sonra əhval-ruhiyyədir, bədənin stabilləşdirilməsidir, bədənə hansı, yəni ki, bu sözünmü, musiqininmi, təsir mexanizmi nədən ibarətdir, bunları öyrənir. Baxın, bu birləşmələr birləşərək kineziyologiyanı əmələ gətirir. Və deməli, kineziyologiya özlüyündə də bir neçə sahələrə ayrılır ki, bu sahələrin hər birində də biz anatomiyada bildiyiniz kimi biz öyrənirik. Anatomik olaraq, antropometrik ölçülərindən insanın tutmuş bədən quruluşuna qədər bunlar bayaq hərəkət aparatı aiddir, hansı ki, kinezioloji olaraq hərəkətlərdə böyük əhəmiyyət daşıyır, hərəkətlərin mexanikasını, tempini, ritmini, hansı amplitudayla baş verdiyini, hansı yüklənməklə yüklənməli olduğunu bilmək üçün biz bayaq hərəkət aparatının quruluşunu bilməliyik. Bayaq hərəkət aparatının quruluşunda artıq əzələlər, oynaqlar və tərbaq aparatı, onların komponentləri, sinir sistemi, onu innervasiya edən sinirlərin haradan başlaması, hara qədər o həssaslığı ötürməsi, oyadıcı və tormozlayıcı neyronların fəaliyyəti, hissi sinir uçları, reseptorlar bu sinir uçları ilə yaranan əks əlaqələri bilməli. Digər bir tərəfdən isə həmin əzələləri, həmin sümükləri qidalandıran qan dövranını yaxşı bilməliyik. Yəni, çünki bu xəstədən xəstəyə və yaxud da elə sağlam insanlar vəziyyət olaraq dəyişə bilər. Hər kəsin bədən quruluşu, sümükləri normalda götürsək eynidir. Amma hərəkətlərə cavab reaksiyaları, o hərəkətlərdən sonra aldığımız nəticələr pasiyentdən pasiyentə dəyişir. Və buna görə də biz hər kəsə individual yanaşdığımıza görə, o hər kəsin individual olaraq anatomiyasına, o hər kəsin individual olaraq fiziologiyasına, sinir sisteminə, eyni zamanda da psixologiyasına fikir verməliyik. İnsanların böyük avtomobil qəzalarından sonra və yaxud da müharibə qəzalarından sonra itirilmiş ətrafların bərpa olunması, bioelektrik siqnallara cavab verən protezləşdirmədən və yaxud da hansısa isə implantların yerləşdirilməsindən istifadə edərək bədən vəziyyətini yaxşılaşdırmaq, onu yenidən həyata qaytarmaq. Amma əslində bu çox çətin prosesdir. Biz hansısa məğlubiyyətə uğramış bir insanı yenidən sıfırdan əgər həyata qaytarmaq istəyiriksə, yenidən onu gəzəcəyinə inandırmaq istəyiriksə, deməli biz birbaşa onun motivasiyasını qaldırmalıyıq, əhval-ruhiyyəsini yüksətməyə çalışmalıyıq, onu buna inandırmağa çalışmalıyıq. Və biz pasiyentlə işləyərkən bilməliyik ki, bu pasiyentin evdəki şərait hansı vəziyyətdədir? Ola bilər ki, o ümumiyyətlə, yəni hansısa bir parizdən əziyyət çəkən xəstə deyil, ətraflarını itirmiş biri deyil, amma iş qabiliyyətini itirmiş biridir. Əmək qabiliyyətini itirmiş biridir. Onu hansı şəraitdə itirdiyini bilməliyik, bunu ona xatırladacaq şeylərdən uzaqlaşmağa çalışmalıyıq, onunla motivasiya edici, həvəsləndirici söhbətlər aparmalıyıq, bu şəkildə biz ona videolar nümayiş etdirə bilərik, musiqi terapiyasından istifadə edə bilərik və yaxud da onu ürəyini danışıb boşaltmaq üçün, özünü rahatlamaq üçün şərait yarada bilərik. Yəni, əslində biz kineziologiya fikir versək, bunun bir insanın deyil də bir komandanın işi olduğunu görürük. Yəni, burada həm psixoloji nöqtəyi nəzərdən bir psixoloq məsləhətinə, eyni zamanda bir reabilitoloq fizioterapist məsləhətinə, eyni zamanda bir həkim məsləhətinə və riyaziyyat, statistika, biofizika kimi elmlərdən anlayışı olan bir komandaya ehtiyac duyuruq. Çünki kineziologiyada ölçməsiz, hesablamasız, yəni riyazi, fiziki, statistik bacarıqları olmadan nələrisə müqayisə eləmək, hansısa cihazlardan istifadə eləmək absurd kimi görünür. Hal-hazıra qədər belə insanların sirrini açmağa çalışdığı mumiyalanmaq üçün istifadə olunan mayenin tərkibinin nə olması, tikilmiş o Misir piramidalarının nə şəkildə ora qaldırılması, məsələn, Xufə piramidasının ağırlığı 54 kilogramdır. Yəni, elmin inkişafı, sübutları, tarix, faktlarla da biz bilirik ki, şərqdə daha geniş şəkildə inkişaf eləmişdir. Həmçinin biz bura misal göstərə bilərik, şərq təbabəti adı ilə yayılmış bitkilərlə müalicə yöntəmlərini, əllərlə masaj üsullarını, palpasiya edərək bədənə enerji axınının tənzimlənməsini və yaxud da hansısa bir yuxu təsiri altında olan insana nəyisə təlqin edilməsini və biz görürük ki, bu şərqdə geniş inkişaf eləmişdir. Amma şərq nədən geri qalırdı bu elmi inkişaf elətdirməkdə?
Onlar həmin o insanların anatomik quruluşunu bilmək üçün onların daxilini görə bilmirlər. Və bu daxili görə bilmək üçün onlara müəyyən müayinə edici aparatlar, cihazlar lazım idi. Həmin cihazların istehsalına isə riyazi bilik və bacarlıqlar, statistik hesablamalar tələb olunurdu. Fiziki göstəriciləri bilmək tələb olunurdu. Kompüter bacarlıqları lazım idi. Bu isə sürətlə qərbdə inkişaf eləməyə başladı. Və bunun nəticəsində, əgər şərqdə, deyək ki, masaj, bitkilərlə, müalicə, meridian xəttləri ilə inkişaf, əzələ testlərinin və bunların da əl palpasiyaları nəticəsində aparılması inkişaf edilsə və yaxud da müxtəlif sürtkü yağları ilə masaj etmək yeri tutulursa, qərbdə biz bunu MRI, KT müayənələri və yaxud da xirurgiya, yəni əməliyyatları, cərrahi əməliyyatlar hesabına hansısa bir hissənin açılması, baxılması, müəyyən tikiş qoyulması, həmin hissənin düzəldilməsi, tutaq ki, sınıq, çıxıq və yaxud məxər qopması, bağ zədələnməsi zamanı və onların MRI, KT, unutdum burada bir də qeyd eləməyi ki, ultrasəs müayənələri vasitəsilə əgər biz bunu araşdırırdıqsa, İndi isə biz hər ikisindən istifadə edirik. Biz gələn pasiyenti ilk öncə özümüz belə üstdən baxış keçirdikdən sonra əmin olmadığımız məqamlarda birbaşa cərrahi əməliyyata göndərmirik. Onu göndəndiririk MRI çəkilişinə, KT müayinəsinə və yaxud ultrasəs müayinəsinə. Həmin o görüntülərin artıq çıxarılmış nəticələri əsasında biz xəstəyə asanlıqla diaqnoz qoya bilirik. Ona cərrahi müdaxilə lazımdır mı? Yoxsa fizioterapevtik yollarla, rehabilitasiya yönümü ilə xəstədə nəticə əldə edə bilərikmi? Artıq dəqiq olaraq bunu təsbit edə bilirik. Və müəyyən hərəkətləri verərkən biz test edib istifadə edəyimiz hərəkəti eyni zamanda xəstəyə nə hərəkəti kimi deyim, tapşırıq hərəkət kimi verə bilərik. Yəni, fərz edin ki, biz əgər barmağın işləmədiyini yoxlamaq istəyiriksə, onu mütləq ki, əlimizdən hərəkət elətdirməliyik. Bir oynaqlı, əgər oynaqdır, bir oxlu oynaqdırsa, əgər ona açma bükmə hərəkəti verəcək, iki oynaq, oxlu oynaqdırsa, artıq ona dörd hərəkət verəcək icra eləsin. Və bu hərəkətlərin hansında məhdudlaşdığını, hansında tormuzlanma getdiyini, hansında səbəbin vətən, yoxsa çatmayan, oyanmayan sinir impulsu olduğunu araşdırırıq. Eyni hərəkəti biz ona məşq hərəkəti kimi də verə bilirik ki, evdə tutaq ki, 10 dəfə barmağınla hər hansısa bir rezini yuxarı dartıb, qal, yəni cəhd eləyərsən ki, barmağınla çəkəsən, buraxasan və yaxud da əlinlə hansısa bir rezini jubut şəklində çəkib açarsan. Yəni biz həm bundan yoxladıq, həm də bunu ona tapışırıq olaraq verdik. Yanına sadəcə hansısa bir vəsait əlavə elədik, bir predmet əlavə elədik ki, bu jubut ola bilər, bu sıxac ola bilər, bu hansısa kiçik masaj rolları ola bilər, masaj topları ola bilər və yaxud da yoga mat xalçası ola bilər ki, bunun üzərində hansısa bir hərəkəti icra eləsin və bununla da biz yəni, həm qərb, həm də şərq ənənələrini birləşdirərək kineziologiyanın, yəni hərəkətlərin məcmusuna tətbiq eləməyə başladıq. Bu elmin tətbiqi kineziologiya bölməsinin adı, haradan qaynaqlanması və nə şəkildə inkişaf etmə dinamikası yəqin başa düşürsünüz ki, aydın oldu. Təbii ki, qərbdə sürətli şəkildə bu cür inkişaf getdikdən sonra artıq tibb sahəsində müəyyən nailiyyətlər əldə olunmağa başladı və 1965-ci ildə artıq Sechenovun, sonralar Bernsteinin 55-ci ildə Granitin əsərlərində biz artıq neyroloji hərəkətlərin masalat motoneyronların spinal generatoru haqqında nəzəriyyələrin yaranması, sinir əzələ reflekslərinin, sinir əzələ fiziologiyasının və yaxud da insanın fiziologiyasının inkişafına təkan verilir. Və elmdə əgər bir sahə ilə digər sahə əlaqələndirilməyə başlayırsa, bağlanırsa, elm digər elmlərlə əlaqələndirilirsə, daha geniş şaxədə inkişaf eləməyə başlayır. Ona görə də biz kineziologiyanı bir elm olaraq məhdudlaşdırmırıq təkcə bunlar, yəni gördüyünüz kimi. Artıq burada biz sinir əzələ amillərinin qoşulduğuna görə artıq tətbiqi kineziologiyanın tətbiq mexanizmlərini artırmaq yöntəmləri ortaya çıxdı. Və bunun nəticəsində də artıq ilk dəfə olaraq 1900
57. ildə əl protezləri yaradıldı. Hansı ki bunlar bioelektrik siqnallara cavab verirdi və cəmi iki funksiya yerinə yetirirdi. Açmaq, bükmək. Sadəcə olaraq bu protezlərin üstünlüyü nə idi? Bioelektrik siqnallara cavab verməsi. Yəni sinirlər birbaşa həmin o bioprotezlərlə əlaqələndirilirdi ki, o bioprotezlər də həmin güdülə qədər olan hissəni birbaşa orqanizmin mərkəzi sinir sistemindən aldığı impulslarla idarə edirdisə, güdüldən sonraki protez olan hissənin həmin o protezə ötürüldükdən sonra bioelektrik siqnala çevrilməsi o impulsun onun mexanizmini idarə edirdi və əl açmaq, bükmək kimi funksiyanı icra etməyə başlayırdı. Bir impulsun digər impulsun selinə, tezliyinə uyğunlaşdırılması tibb sahəsinin ən böyük nailiyyətlərindən hesab olunur. Sonradan artıq 1964-cü ildə dizdən aşağı amputasiya olunmuş ayaq protezləri. Ayaq protezlərinin də deməli istifadə olunmağa başlaması, təcrübədən keçirilməsi və dizdən aşağı amputasiya olunması deyərkən nəyə görə ilk dəfə belə oldu? Çünki diz oynağı özü iki oxlu, mürəkkəb quruluşlu kandilusa bənzər oynaqdır. Gəlin, bir qısaca da olsa diz oynağının quruluşunun hansı şəkildə olduğuna nəzər salaq. Femurun kandilusları tibialın üzərində yerləşir. Patella və buradan bağlar vasitəsilə, içərdən xaça bənzər bağlar vasitəsilə eyni zamanda buradan da deməli sümüyümüzdə tibia fibula sümükləri burada tibia fibula oynaq əmələ gəlir. Burada isə iki oxlu kandilusa bənzər mürəkkəb oynaq meydana çıxır. Bu oynağı hərəkət elətdirmək bildiyiniz kimi elə də asan deyildi ilkin mərhələdə. Yəni ona görə dizdən aşağı amputasiya olunmuş ayağa baxırdılar ki, yalnız topuq kompleksi və daban orada yerləşən və daraq sümükləri ilə birləşən oynaqları hərəkətə gətirmək mümkün olsun. Amma diz yuxarısı amputasiya olunmuş oynaqlar üçün orada diz mexanizmini oynayacaq protez hissəsində bir mexanizm quraşdırılmalıydı. Hansı ki, biz bunu indiki bioelektrik siqnallarından təmin olunmuş bioprotezlərdə görürük və Azərbaycanda da Ortopediya Protez İnstitutunda bu protezlərin həm hazırlanması, həm geyindirilməsi, həm geyindirildikdən sonra pasiyentlərin yeridilməsi, ona öyrəşdirilməsi, o protezlərin razmerinin onun üçün yerişdən sonra düzgün düzəldilməsi, tənzimlənməsi həyata keçirilir. Və bildiyimiz qədər çox sayılı bizim müharibə, 2-ci Qarabağ müharibəsi iştirakı qazilərimiz var ki, onların amputasiya olunmuş bədən üzvlərinin, yəni ətraflarının bu protezlər vasitəsilə onların həyatı nə qədər asanlaşdırılmışdı, əlin arabasına və yaxud yatağa məhkum olunmaqdan xilas edilərək cəmiyyətə tam 100% olmasa da 70, 80% normallaşmış həyata qayıtmaqlarına kömək eləmişdi. Bu da onlara eyni zamanda psixoloji dəstəyi verilməsinə yəni səbəb olur. Yəni bu insanların həyat şəraitinin özlərini idarə edə bilməsi üçün o insanların arasında avtomobil idarə edə bilənlər var, hansısa bir kompüter mühəndisliyi ilə məşğul olan insanlar var. Bu insanların içərisində biz yəni protezin köməkliyi ilə hətta paraşütdən tullanmalar icra edən insanlar var. Öz hərəkətin ki tələbatlarını ödəyir. Eyni zamanda müəyyən bir müəssisələrdə işə düzələrək, çalışaraq və yaxud da hansısa özləri bir canlı nümunə olaraq psixoloji əhval bünyəsini digər pasientlərin qaldırmaq üçün fəaliyyət göstərərək onlara dəstək olur. Məsələn, protezləşdirmə və ortopediya institutunda belə əməkdaşlar var ki, o əməkdaşlar həm özləri bu şəkildə normal həyata qayıtmışlar protezlərin köməklə. Həmçinin orada işləyərək ora gələn amputasiya olunmuş ayağı insanların güdül hazırlığa vəziyyətə gətirdikdən sonra ki, o protez geyinəblər. O protezi geyindikdən sonra gəzmək üçün yardımcı özü həmin mərhələni keçdiyinə görə daha yaxşı hiss edir. Ona harda köməklik göstərmək lazımdır. Və bu protezlərin kəşf olunması
çok büyük əhəmiyyət daşıyır, yəni tətbiqi kineziyologiya sahəsində. Eyni zamanda digər tipli protezləri deyim, endoprotezlər adlanan protezlərin kəşfi. Hansı ki, məsələn, müəyyən disk yırtıqları nəticəsində ora yerləşdirilir bu kiçik protezlər, bu çanaq oynağının baş hissəsinə və yaxud da fəqərələrin arasına, disklərin yırtıqları daha sonraki əməliyyatlarda və yaxud ağır travmalardan sonra hansısa oynaq başlarının yeyilməsi, oynaq kisəsinin içərisindəki mayenin dağılması, o oynaq başlarının sürtünməsi nəticəsində artrozların, kontrafrozların meydana gəlməsindən sonra artıq implantın qoyulması vacibdir. O sümük başlarına həmin o endoprotezlərin yerləşdirilməsi hesabına onlarda da hərəkətin məhdudiyyətini yüngülləşdirməyə yəni çalışır bu protezlər. Yəni protezlərin inkişafı tətbiqi kineziyologiyada çox böyük əhəmiyyət daşıyır. Və beləliklə də kineziyologiya elmi addım-addım inkişaf elədikcə bu inkişaf mərhələsi genişlənməkdədir, bir yerdə dayanmaqda deyil. Bizim özümüzün akademiyanın elmi tədqiqat laboratoriyasında çox saylı cihazlar quraşdırılıb ki, hansı ki həm müxtəlif ölçmələri asanlıqla aparmaq mümkündür. Həm də bu ölçmələrin nəticəsində əsasən xəstəyə diaqnoz qoymaq və yaxud da əgər bu hansısa bir idman yığmasının üzvüdürsə, idman komandasının əməkdaşıdırsa, onun məşqdən öncəki, məşqdən sonraki vəziyyətini dəyərləndirməyə imkan verir. Yəni bizim də geniş zəngin laboratoriyamız var ki, bu laboratoriyada ölçmələri, qamətlə bağlı olan ölçmələri, bədənin pi kütləsidir, yağ kütləsidir, əzələ kütləsidir, suyun həcmidir, nə qədər enerjinin, nə qədər kalorinin itirilməsi və yaxud da toplanmasıdır və bunların indeksləri, əmsalları şəkildə çıxarılması, 3D antropometriya ilə bədən ölçülərinin hər birinin ayrı-ayrılıqda bütün hissələrə görə, başa görə ayrıca, gövdəyə görə ayrıca, ətrafların hissələrinə, oynaq birləşmələrinə görə ayrıca hesablanması, təbii ki, həm tibbi statistikanın, həm informatikanın, riyaziyyatın, eyni zamanda kompüter texnologiyalarının sayəsində bu cür müasir cihazlardan istifadə olunması, veloergometriyanı qeyd edə bilərik, məsələn, veloergometr cihazında da eyni zamanda kardiovaskulyar tətbiq yöntəmi olaraq, yəni, veloergometriyadan istifadə olunması, bizim laboratoriyada müasir veloergometrlər, veloergometrik cihazların da olması hal-hazırda vəziyyəti dəyərləndirməyə və eyni zamanda buna istifadə edərək rehabilitasiya aparmağa və yaxud da sağlamlaşdırıcı profilaktik tədbirlər görməyə çox böyük köməkliyi göstərir.